Ötən gecə Rusiyanın hava hücumundan müdafiə qüvvələri Ukraynaya məxsus 45 pilotsuz uçan aparatı məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, onlardan 11-i Moskva vilayəti, daha 23-ü Bryansk vilayəti üzərində, 6 qurğu Belqrad vilayəti, 3-ü Kaluga vilayəti, 2-si isə Kursk vilayəti üzərində məhv edilib. Moskvaya hücumla bağlı şəhər meri Sergey Sobyanin də öz Telegram kanalında yazıb. Sobyanin Moskvaya dronlarla bu gecəki hücum cəhdini bütün zamanların ən böyüklərindən biri adlandırıb.